Salam əziz şagirdlər. Bu gün sizin qarşınıza şəkillərlə çıxmışam yenə, amma bu dəfə fərqli olacaq. Deməli, fərqli odur ki, imtahanda, yəni 9-ların buraxılışında deməli şəkil olur, şəkil üzrə iş ən azı 35 söz yazmalıyıq. Yəni bizim qarşımızda da 3 şəkil olur. Onu biz təsvir etməliyik. Gəlin birbaşa başlayaq. Yəni ki, sizin qarşınıza bu tipli şəkillər çıxarsa, necə təsvir etmək olar? Yəni hər şəkil üçün 2-3 cümlə yaza bilsək, bu da hardasa ən azı elə 35 söz alına biləcək. Məsələn, birinci şəkilə baxırıq. Yəni bizim öz dilimizdə də öz inşamız olmalıdır. Fikir verirəm, görürəm ki, bir uşaqdır, ana ilə nəsə qarışdırır. Yanlarında nə var? Tam ki, yumurta qırıblar, qarışdırırlar. Demək, yumurta varsa və ikinci şəkildə görürəm burada piroq var. Demək, yumurtanın yanında un, yağ ola bilər. Sonra üçüncü şəkildə də görürəm ki, artıq piroq hazırdır, süfrə açılıb, atası, özü və anası piroqu qoyur masanın üstünə və onu kəsir, dilimləyir. Deməli uşaqlar, inşaya başlamazdan əvvəl birinci o şəkili təsvir edənə qədər bir cümlə yazmaq olar ki, məsələn ki, birinci ad verək, Jane və onun anası nəsə etmək istədilər. Yəni onların arzusunu birinci deyək, sonra inşamıza davam edə bilərik. Məsələn, deyək ki, burada ardıcıllıq var deyə biz cümlələri keçmiş zamanda yaza bilərik. Məsələn, bu olsun Jane, buna ad qoyaq, bu qızımıza ad qoyaq Jane. Bir də bu da olsun her mother. Ad qoyduq, her mother. O beləsinə. Məsələn, bu şəkildə elə görürəm, amma burada xoşbəxt də düzdür. Burada bir dənə happy yazıram özüm üçün, yadda saxlayım beləsinə. Sonra burada məsələn, üçüncü şəkildə görürəm ki, dilimləyir, cut demək olar. Masanın üstünə qoyursa put demək olar. Düzdür? Yenə də burada happy demək olar, shad demək olar, glad demək olar və s. Yenə burada bəzi sözləri yazıram. Sonra görürəm ki, məsələn, bu kasadır. Kasa məsələn, bowldur. Bunları deyək. Məsələn, yağ tutam ki, batə gedəcək. Bəzi qeydlərimizi aparaq. Un gedəcək necə? Flour. Sonra yumurta eggs olacaq. Qarışdırmaq mixdir. Düzdür? İndi davam edirik. İki dənə sözümüz üçün qeyd elədik. Deyək ki, bir gün Jane və onun anası piroq bişirmək istədilər. Bir gün, one day, Jane və onun anası and her mother piroq bişirmək istədilər. Biz nə demişik? Birinci yerdə əgər mübtəda gəldisə, kim Jane və onun anası. Nə etdilər? İstədilər. Yəni wanted keçmiş zamanda yazırıq. Wanted. Nə istədilər? Bişirmək. Məsdər forması, magmək varsa, deməli to-dan istifadə edəcək, vurğulayıram. Wanted, deməli piroq bişirmək ifadəsidir. To make a pie. To make yazırıq a pie. Qəşəng bir dənə cümlə alındı. Fikir verin, one day, bir gün, Jane and her mother mübtədamız oldu. Nə etdilər? İstədilər. Nə istədilər? Piroq bişirmək, to make a pie ifadədir. Deməli, deyək ki, onlar nə etdilər? Onlar bir kasa götürdülər. Deməli, onlar götürdülər. İkinci yerdə gəlməli. Take'in keçmiş zaman forması took. Mübtəda xəbər hazırdır. Nə götürdülər? Bir, deməli, kasa götürdülər. A bowl yazdı. A bowl. Then, sonra, belə davam edir. Sonra, yumurta qırdılar. Broke. Artıq burada mübtəda götürmürük, çünki artıq burada biz Z götürmüşük də, aydın oldu. Then broke two eggs. 2 yumurta olsun. Two eggs. Və yumurtanı sındırandan sonra uşaqlar nə edirlər? Un və yağ əlavə edirlər, düzdür? Əlavə etdilər. Əlavə etmək feili add. Add yazırıq və id-ni əlavə edirik ki, keçmiş zaman olsun ki, əlavə etdilər. Nə? Un və yağ.
Un və yağı yaxşı olardı ki, onun əvvəlində some, a little, məsələn, əlavə edək. Some götürəcəm. Some vardır. And daha some'a ehtiyac yoxdur. Flour. Tərsində də yaza bilərdik. Some flour and butter. Var. Nöqtə burada qoya bilərik. Sonra bunu qarışdırırıq, düzdür? Digər z-ni burada biz bir dəfə istifadə elədik. İkinci sözü olsun ki, məsələn ki, after that, bundan sonra after-ı heç vaxt tək işlətməyin. After. Yəni çox tələbələr, şagirdlər after deyir, sonra da gedir məsələn ardın deyir də nəsə etdilər. Elə bil ki, zen sonra deyərsiniz. Amma after-ı işlədin ki, ondan sonra bir isim, əvəzlik olsun ki, nədən sonra? After that, after it, afterward sözü də var. After that, bundan sonra Jane neynədir? Qarışdırdı onu qaşıqla, düzdür? Jane, yazırıq Jane. Qarışdırdı, qarışdırmaq mix, düzdür? Qarışdırdı mixed. Onları artıq o sayılmayan isim də içində olsa, artıq orada necə deyərlər, ingredientlərin içində yəni 3 məhsul olduğu üçün yağ, yumurta və deməli unudur. Onlara deyəcək, onları qarışdırdı. Nə ilə qarışdırdı? Qaşıqla elə deyək. With a spoon. Oldu. Yəni gəlin bu sözlərlə biz sayaq. Baxın, neçə dənə söz alınır. Markerin rəngini dəyişirəm. Yaşılla sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32. Buraya qədər 32 sözümüz vardır. Demək olar ki, bizim inşamız hazırdır. Və 2 dənə də 3 dənə də burada əlavələr biz edə bilərik. Məsələn, əlavəmiz nə olacaq? Rəngi dəyişim. Yazaq qara rəng. Tamam ki, deyək ki, piroq hazır olanda Jane sevindi. Burada zaman budaq cümləsidir. When the pie, artıq burada z götürəcək, çünki məlumdur artıq. The pie. Demək, hazır olmaq uşaqlar ready, belə deyək. İndi hazır olmaq, to be-nin forması is ready, hazırdır. Was götürəcək ki, yəni keçmiş zamandan söhbət gedir. When the pie was ready, Jane sevindi uşaqlar. Yəni bir haldan digər hala keçəndə biz was-dan istifadə eləməyək, getting got formasından istifadə eləyək. Got happy. Belə bir qəşəng cümlə yaza bilərik. İndi Jane burada dedik, Jane and her mother demək olar. Artıq burada Jane and her mother 4 söz olar. Bilirsiniz, yəni ki, bunu da yəni ki, artıra bilərik. Sonra deyək ki, onun anası piroqu masanın üstünə qoydu. Onun anası her mother, onun anası qoymaq feili uşaqlar put, elə keçmiş zamanda işlənir. Put nəyi qoydu? Deməli, the pie, piroqu, düzdür? Piroqu qoydu. Deməli, hara masanın üstünə? On the, deməli, table. On the table. Bu beləncə. Və dilimlədi onu, düzdür? Kəsdi. And və nə etdi? Cut elə keçmişdə də cut olacaq. Cut it. Kəsdi də deyə bilərsiniz, burada da saxlaya bilərsiniz. Amma dilimlədi desəz, olacaq cut it into slices. Yəni, o demək deyil, siz bunu bilmirdiniz. Yəni, baxın, öyrənin, qeydlərinizi aparın, biraz da öz dilinizi inkişaf elətdirin. And cut it into slices. O, beləncə. Bunun ardında öz istədiyiniz kimi yenə də bitirə bilərsiniz. They ate them, onlar onu yedirlər, çay içdilər və s. Məsələn, bu anası tutalım ki, o piroqu masanın üstünə qoymazdan əvvəl
Bir başqa cümlədə məsələn deyə bilərsiniz ki, her father, bunu biz əlavə kimi deyə bilərəmsə, her father, onun atası süfrəni açdı. Düzdür? Demək olar da burada deməli lay feilindən istifadə edə bilərik. Laid ya set də deyə bilərik. Laid the table. Beləsinə cümlə burada əlavə eləyə bilərik. Və sonunda istədiyiniz kimi yenə də deyirəm, bitirə bilərsiniz. Yəni onlar yenə deyirəm, piroqu yedilər, xoşbəxt oldular. Əsasən yəni ki, cümlələr beləsinə bitir. Yəni indi bizə burada nə lazımdır uşaqlar? Bunun ardını bir dənə hesablayaq. Baxın neçə cümləmiz alındı, sözümüz alındı. 32 vardı. 33, 34, 35, 36, 37, 38, 39, 40. 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51, 52, 53. Görürsünüz, yəni ki, şəkil də maraqlı olmalıdır ki, ona dair yəni ki, uşaqlar deməli yaza bilsinlər. Yəni bunları da əlavə eləsəydik, yenə də neçə dənə burada hazır burada üzr istəyirəm, burada hazır olmalıdır. Burada yəni ki, bu 60-a yaxın söz yazmalı olar. Əlavə etmək olar ki, məsələn, the pie was delicious, yəni ki, piroq dadlı idi, was delicious, was tasty demək olar. They ate them happily, yəni sevinclə onu yedilər. Yəni cürbəcür axırda formalardan istifadə edə bilərsiniz. Bu qədər uşaqlar, istifadə eləyin, öz qeydlərinizi aparın. Burada sizə bir əlavə də söz verə bilərəm. Onlar deməli xəmir vurmağa başladılar, xəmir düzəltməyə başladılar. Xəmir vurma bu ifadəsi və burada sizə deyə bilərəm make dough. Make dough da gedə bilər. Dough, yəni ki, Amerikan ingilis ləhcələri var. Bundan da istifadə edə bilərdiniz. Yəni ki, A1 səviyyəsində, A2 səviyyəsində rahat bir cümlələr yaza bilərsiniz. İndi burada bir məsələni də deyim. Məsələn, mən burada mürəkkəb cümlələrdən çox istifadə elədim də, yəni çox şaxəlidə belə deyək də. Amma siz məsələn rahat da yaza bilərsiniz də. They took a bowl, nöqtə. They broke 2 eggs, nöqtə. They added some butter and flour, nöqtə. After that, they mixed them, nöqtə. They mixed them with a spoon. Nə bilim də beləsinə də başa düşdünüz? Oldu uşaqlar. Sağ olasınız, istifadə edin bunlardan.